Heydər Əliyev və multikulturalizmin Azərbaycan modeli mövzusunda elmi praktik konfrans keçirilib. Seminar çərçivəsində Ulu Öndərin multikulturalizm dəyərlərinin inkişafı istiqamətindəki xidmətləri qeyd edilib. Heydər Əliyev mərkəzində təşkil edilən elmi praktiki seminarlarda Ulu Öndərin müxtəlif sahələrinin inkişafındakı əvəzolunmaz xidmətləri təhlil edilir. Sadəcə 6-cı olan bu dəfəki seminarda Azərbaycandakı multikulturalizm ənənələrinin formalaşması və bu modelin yaradılmasında Ulu Öndərin xidmətləri barədə məruzələr dinlənildi. Millətlər arası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kəmal Abdullayev bildirdi ki, Heydər Əliyev Azərbaycanın gələcəyi uğurlu inkişafı üçün dəqiq ideoloji hədəf seçdi və çox mədəniyyətlilik ənənəsini inkişaf etdirdi. Müxtəlif millətlərin mədəniyyətləri, dilləri, tarixləri, keçmişləri, gələcəkləri bir Azərbaycançılıq əhval-ruhiyyəsinin içində yaşamaqdadır. Bu artıq özü multikultural əhval-ruhiyyə, tolerant mühit deməkdir. Və biz bütün bunları bugün dünyaya nümayiş etdirə bilərik və dünyaya göstərə bilərik ki, Avropada iflasını elan etdiyiniz multikulturalizm Azərbaycanda yaşayır. Dövlət müşavirinin sözlərinə görə ölkəmizdə tarixi köklərə malik tolerantlıq ənənələrini və multikultural dəyərlərinin dünyada tanıdılması istiqamətində ciddi işlər görülür. Hazırda dünyanın müxtəlif ali məktəblərində bununla bağlı xüsusi tədris proqramları həyata keçirilir. Kəmal Abdullayev həmçinin vurğuladı ki, xalqımızın multikultural dəyərlərinin qorunması və inkişaf etdirilməsi sahəsində siyasət yeni mərhələdə Prezident İlham Əliyev tərəfindən uğurla inkişaf etdirilir. Aygül Həmidova, Xuraman Məmmədova, İlqar Abdullayev, Carçı.